Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oxu24.com müsavat.com'a istinadən unikal görüntüləri təqdim edir. Milli qəhrəman Ramil Səfərov, əfsanəvi döyüşçü Bozqurt Etibar Əmraslanov, Azərbaycan Vətən Müharibəsi Veteranlar İctimai Birliyinin sədri Füzuli Rzaquliyev, 1-ci Qarabağ Müharibəsinin digər əfsanəvi döyüşçüləri, qazi dostları Mübariz Quliyevin yubileyində rəqs edirlər. Tanrı Türkiyə yar olsun mahnısını ifa edən isə daha bir əfsanə Şəmistan Əlzamanlıdır.